İsrail ve İranın Azərbaycandakı səfirləri Twitter'da mübahisə edib. Yeni Yavaz.com haber verir ki, İsrail'in Azərbaycandakı səfiri George Dick ve İranın Azərbaycandakı səfiri Abbas Musavi Twitter'da bir-birinə qarşılıqlı ittihamlar irəli sürüblər. Belə ki, George Dick İranı terrorizmin bir nömrəli sponsoru adlandırıb. Münaqişədən minlərlə kilometr uzaqda olduğumuzu düşünə bilərik. Ancaq bu belə deyil, biz ona yaxınıq. İranın Azərbaycana yeni təyin olunmuş səfiri Abbas Musavi isə bu sözlərə sərt şəkildə cavab verib. Eşitdim, özünü məzlum göstərməklə qardaş evində qardaşı pisləmisən və yalan danışmısan. Yəqin ki, hələ İran və Azərbaycanın qeyrətindən və təəssüb keçdiyindən məlumatsızsan. Bil ki, ətlə dırnaq kimi vahid və ayrılmazlıq irin və çirkin dırnağın altında yuva qurmasına icazə verməlik.